Fövqəladə hallar Nazirliyinin Dövlət Yanğın Nəzarəti Xidməti səlahiyyətlərinə uyğun olaraq ölkə ərazisində yanğın təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə zəruri tədbirlərin görülməsini davam etdirir. Bu çərçivədə Dövlət Yanğın Nəzarəti Xidməti tərəfindən Bakı şəhəri, Səbaili rayonu, Xəqani küçəsi 3 ünvanında yerləşən Aventus kişi geyimləri mağazasında keçirilmiş yoxlama zamanı yanğın təhlükəsizliyi səhvləri sayəsində çoxsaylı noksanların mövcud olduğu, həmin noksanların insan həyatı və ya sağlamlığına, ətraf mühitə və dövlətin əmək maraqlarına birbaşa təhlükə yaratdığı müəyyən edilib. Belə ki, obyektin istismarı Dövlət Yanğın Nəzarəti Xidməti ilə razılaşdırılmayıb, avtomatik yanğın xəbər verici siqnalizasiya qurğuları quraşdırılmayıb. Elektrik təchizatı və elektrik qurğuları müvafiq qaydaların və normativ sənədlərin tələblərinə uyğun olaraq quraşdırılmayıb, yanğın təhlükəsi törədən keçirici müqavimətin əmələ gəlməməsi üçün kabel və naqillərin birləşmə sahələri və sonluqları xüsusi sıxaclarla və ya qaynaq yolu ilə bəlkədilmib, obyektin daxilinə çəkilmiş elektrik xətlərinin izolyasiyasının gərginliyə qarşı müqaviməti yoxlanılmayıb, anbar otağına məxsus ərazi yanğın təhlükəsizliyi tələblərinə uyğun şəkildə saxlanılmayıb, obyekt yanğın baş verən zaman insanların köçürülməsinə kömək edən qurğularla təmin olunmayıb. Yanğın təhlükəsizliyinin təmin edilməsi üçün əmrlə yanğına qarşı rejim müəyyənləşdirilməyib. Beləliklə, mövcud vəziyyət onu göstərir ki, obyektin istismarını davam etdirməsinin nəticəsində orada hər an baş verə biləcək yanğın qısa müddətdə genişlənərək faciəni qaçılmaz edəcək. Qeyd olunanları nəzərə alaraq, yanğın təhlükəsizliyi norma və qaydalarının tələblərinin pozulması faktları aşkar edilmiş, Bakı şəhəri, Səbail rayonu, Xəqani küçəsi 3 ünvanında yerləşən Aventus kişi geyimləri mağazasının fəaliyyətinin dayandırılması barədə qərar qəbul olunub və qərarın bir nüsxəsi obyektin nümayəndəsinə təqdim edilib.